Şu hazırlaşırlar ki, məsələn, indi ola bilər tarixləri, indi səhv deyim, fevral ayının 23-ü, 17-ci etiraz aksiyası edirik. Və bir dəstə adam çıxır Real Partisi daxil olmaqla, bir gün əvvələ təyin edirlər onu və hər şey, bütün proqram pozulur, hər şey pozulur, dağılır hər şey. Yəni, bilirsiniz, əgər seçkiyə getmək müzakirə predmetidirsə, onda gedənlər zəhmət çəksinlər, xalqla saziş bağlasınlar ki, bax, biz gedirik, iştirak edirik. Sabah sizin sesiniz oğurlananda biz sizə çağırış eləyəcək, hamımız meydanlara tökülək. Amma çox təəssüf ki, bugün müxalifətin özünüz də görürsünüz, Sevinç xanım, 90 faizi həmin avtobusdadır. Hətta üzr istəyirəm, avtobusda oturacaqda yer yoxdur, artıq bir-birlərinin qucaqlarında əyləşirlər. Üzr istəyirəm ifadəmə görə, amma görsənən budur. Və mən inanmıram ki, bu bizim fikirləşdiyimizi biz reallaşdıra bilək, bu Təzə şərtlər avtobus daxil olur. lazımdır. Daha geniş, daha büyük, daha səliqəli, kondisionerli, çünki yay aylardır işte. Abid Bey, mən xatırlayıram siz danışdıqca həmin bu etiraz, parlament seçkisinə, nəticələrin saxtalaşdırılmasına etiraz. Hətta bir qaranlıq idi, gecə saatları bir etiraz da təşkil olundu. Birbaşa canlı yay mıydı? Mən xatırlam ki, hətta Bəxtiyar Hacıyeva zəng edirdi və onun telefonundan birbaşa yayım edirdi ki, cavanlar, gəlin etiraza, qoşulun bizə, bu bizim səsimiz oğurlanıb və s. Yəni, bugün onlar hamısı həbsxanadadır. Yəni, kim gedəcək? Yəni sizin başınıza nə oyunlar gəldi? Siz meydandan çıxmırdınız. Gəlin, Konstitusiya Məhkəməsi gəliz, biz tələb edirik və s. Bəxtiyar Hacıyev həbsxanadadır. Anar Məmmədli həbsxanadadır. Nə bilmək, o qədər adamı bu saat 300-dən çox o jurnalistlər ki, onu işıqlandırırdılar. Yəni bütün redaksiya Həbsxanadadırlar, və bəli. həbsxanadadırlar. Nərgiz Nərgiz Absalamova da misal üçün. Absalamova, Sevinç Vaqif qızı o Sevinç, bəli, seçki xatırlayıram. saxtakarlığını məhkəməyə verilmişdi, ona görə bir məktəb direktoru Sevinc Vaqif qızını həbsə məhkəməyə vermişdi ki, sən nə haqla mənim seçkini saxtalaşdırmağımı göstərmisən? Yəni saxtalaşdırmaq olar, sən nə üçün onu çəkib göstərmisən? Bax bu cinayətdir. Yəni bilirsiniz, faktiki olaraq bax bu hadisələr cəmi 4 il keçib və baxın hamını bunlar biçdilər, hamının bu cür hərəyə bir damğa qoydular. Cəmaət də bu damğaların bir qisminə inandı. Buna görə tutublar. Yox, buna görə tutublar. Nə bilim, telefondan qız şəkli tutdu, çıxıb ona görə bunu həbs ediblər. Bu nə bilim, hakimiyyətin davası daha böyük davadır. Onun davası öz taxtacıdır. Onun vecinə deyil, filankəs qızla görüşür, görüşmür, Abid Qafarov tərtərdən danışır. Onun davası tərtər o vaxt ona problem yaradır ki, o onun taxt tacına probleme çevrilir. Əhsən, Sevinç xanım, mən həmişə demişəm, hələ Bəli. Bakıda həbsindən qabaq, İlham Əliyevin 3 prioriteti var. Həmişə də 3 prioriteti olub. 1. Hakimiyyətini qoruyub saxlamaq. 2. Hakimiyyətini qoruyub saxlamaq. 3. Hakimiyyətini qoruyub saxlamaq. Vəssalam, onun başqa prioriteti yoxdur. Onu başqa narahat eləyən məsələ də yoxdur. Bəli, tərtər ki, nə qədər ki birbaşa onun özünə gedib toxunmurdu, heç kimi narahat eləmirdi. Biz də normal öz işimizi araşdırırdıq, ictimailəşdirirdik, müsahibələr, məqalələr və s. və laxır. Bu Andalonia kitabı niyə görə sərt reaksiya oldu Andalonia kitabına görə? Məyər təkcə orada Tərtər hadisəsi var idi ona görə mi? Xeyr, Tərtər faciəsi orada sanki bir paralel süjet idi. Romanın ana xəttinə ortadan qoşulan bir paralel süjet xətti. Andalonia romanı hakimiyyəti ona görə narahat elədi ki, əziz izləyicilər, mən orada hakimiyyəti devirməyin bir düsturunu verdim. Ki, hakimiyyəti devirmək olar, o hamı deyir, hamı çıxsın, mən də çıxıma, onu necə əldə etmək olar, onu izah eləmişəm. Onu oxudular, qorxdular ki, necə ki, prezidentə və ailəsinə cəmi 3 saat vaxt verilir, arvad uşağı götür, ölkəni tərk elə. Onu oxuyub dəhşətə gəldilər. Ki burada bir ideya var. Bu ideya insanların beyninə əkilə bilər. Sabah kimsə bu ideyanı götürüb tətbiq eləyə bilər. Amma mən bugün bunu tətbiq eləyə bilmirəm. Niyə? Çünki əlimdə yetəri qədər resurs yoxdur. Resurs nəyə deyilir, əziz izləyicilər? Yetəri qədər hələ zaman yoxdur. Maddi imkanlarım yoxdur. Bir telekanal və ümumiyyətlə Azərbaycan xalqı ilə ünsiyyət qurmaq üçün bir resursum yoxdur, maddi resursum yoxdur, insan resursum yoxdur. Amma bir insan çıxsa ortaya ki, bu resurslar onda var, həmin ideyanı götürüb tətbiq eləyə bilər. İstənilən bir kanal, maddi, fiziki resursu olan bir təşkilat həmin ideyanı götürüb tətbiq eləyə bilər. Və bu iş çox asandır.
çətini insanların zehninə ideyanı ekməkdir. Amma çox təəssüf ki, bugünkü şəraitdə biz baxıb görürük ki, İlham Əliyev bütün cücərtini məhv eləməyə ilə məşğuldur. Bəli, vaxt azdır. Sentyabrın 1-i artıq seçkidir, amma nə qədər çağırışlar olsa da, bilmirəm, eşidildi mi, eşidilmədi mi. Bəzilər deyirdi ki, biz müzakirə edirdik, kollegial surətdə qərar veririk. Yəni, baxaq görək, kollegial qərar nə olur? Belə partiya sədri də var idi. Deyirdi ki, gözləyir, biz bir toplaşırıq, kollegial qərar verək, seçkiyə gedirik, getmirik. Hər halda vaxt çox az qalıb. İyul və avqust istirahət aylarıdır. Artıq cəmaat artıq istirahətdədir. Çünki məktəblər bağlı, universitetlər bağlı, etirazlar yaxud nə bilim fəallıq filan olanda başa düşürük ki, məhz institutlarda olur. Yəni onların da qoşulması hakimiyyət üçün ciddi bir baş ağrı yaradıb, yaratmaq potensialına, gücünə malikdir. Bilmirəm, hər halda görək bu dəfə bu hadisə bu baş verəcəkmi? 2 aya illərdən edilməyən, axır ki, seçkiyə nail olmaq. Amma tək getməyin, mən belə başa düşürəm ki, artıq nə ilə bitir görürük də. Tək gedənləri biçirlər. Ruslan İzzətli hapishanada, bax, adlar danışdıqca indi yadıma düşür. Tənqid edən ki, belə olmaz. Ələsgər Məmmədli hapishanada. Həbsxanada. Seçkiləri monitoring qrupu Anar Məmmədli. Anar Məmmədli nə danışırdı? Smartfonunuz var, çıxın, siz seçkiyə nail ola bilərsiniz. Hakimiyyətin deyirdi, ən böyük narahatlığı smartfondur. Smartfonda hamıda var. Mobilin var, seçkiyə nail olacaqsan. Çək göstər. Əsas çək göstərdi. Ən çox hakimiyyətin deyirdi, qorxduğu bundan ibarətdir. Baxın, bu adamları hakimiyyət həbsə atır. Bunlar təsadüf deyil. Biz elə bilirik ki, bizim hakimiyyətimiz bütün günü yeyir, içir, keyf eləyir. Bir məsələ üçün onlar həmişə səfərbərdirlər. Hər şeydə fərqli ola bilərlər. Bir məsələdə ki, necə eləyək ki, hakimiyyəti əlimizdən verməyək. Baxın, necə onlar ev tapşırıqlarını ediblər. Bütün təhlükə ocaqlarını necə söndürüblər. Yeri gəlmiş ki, mənə dostlar yazırlar ki, biraz əvvəl mən Qubad bəy Badoğlunun şəklini göstərdim James O'Brien'la. Bir səhvə yol vermişəm. Görüş doğrudan da bugün keçirilib, amma görüş ABŞ səfirliyində olub və prezident İlham Əliyevlə görüşdən əvvəl, yəni 4 iyul tədbirində yox, ondan əvvəl baş verib. Bəli, sizin fikirləriniz, Abid bəy. Mən özü istəməklə bilirdim, Qubad bəyi evi tərk etməmək adı ilə, şərti ilə azadlığa buraxıblar. Çünki mən mətbuatdan və sosial şəbəkədən oxuyurdum ki, onu həkimə getməyi belə buraxmırlar. Amma görsənir, yəqin bu qadağı aradan qaldırılıb. Əgər rahat şəkildə Amerika səfirliyinə gedə bilirsə, onda yəqin ki, yox, aradan yox, qaldırılıb. Polisin nəzarətində olmaq odur ki, gəzə bilərsən. Sadəcə olaraq həftədə neçə dəfəsə polisə gedirsən, mən belə başa düşürəm, imzalamalısan. O özü də biraz alçaldıcı bir şeydir. Dək sən güya terrorçusan, polisə gəlməlisən, imza atmalısan. Yəni bu rejim buna dəyişdirilmişdir. Polisə nəzarət vermə, polis nəzarətində olmaq rejiminə keçirilmişdir. Amma əlbəttə ki, James O'Brien də bugün X platformasında yazıb ki, biz ona qarşı bütün ittihamların qaldırılmasına çağırış edirik və növbəti dəfə təsdiqlənib ki, siyasi məhbuslar müzakirə olunub həm İlham Əliyevlə, həm Ceyhun Bayramovla. Amma biz baxıb görürük ki, Sevinç xanım, izləyicilər, 7 fevral seçkisindən sonra deməli, İlham Əliyev hakimiyyəti, ki, bayaq Sevinç xanım da gözəl vurguladı, hər şeyi nəzərə alırlar, ev tapşırıqlarını da həll eləyirlər ki, hər şey hazırlıqlı olsunlar. 7 fevral seçkisindən sonra İlham Əliyevin prezident kimi legitimliliyinin tanınmamasının qarşısını almaq üçün dərhal Zəngəzur istiqamətində sərhəd yanı zonularda hərbi əməliyyatlar, antiterror, filan, beş məkan, atışma, vuruşma. Niyə? Çünki Amerikada daxil olmaqla digər Avropa ölkələri, Avropa Birliyi İlham Əliyevə müraciət etsinlər ki, bir prezident olaraq bu hadisələri saxla. Və bununla da özünü süni şəkildə legitimlik qazandı. Yəni, özünü tanıtdırdı. Yəni, onu bilər, bilmirəm, indi həmin ərəfədə kimsə bu məsələyə bu aspektdən baxıb, təhlil edib, bilmirəm, izləməmişəm. Amma mən baxırdım, görürdüm ki, bunu İlham Əliyev sırf buna görə eləyir. Və heç də mən istisna eləmirəm ki, 1 sentyabr seçkisindən sonra əgər
Amerika və yaxud da Avropa tərəfindən, ATƏT tərəfindən hansısa bir mənfi bəyanatlar, zatlar səslənərsə, İlham Əliyev yenə də həmin taktikanı istifadə edə bilər. Amma düşünürəm ki, parlament seçkisi əlbəttə bir dövlət üçün və xalq üçün çox vacib bir seçkidir. Amma İlham Əliyev üçün şəxsən prezident seçkiləri qədər o qədər də önəmli deyil. Çünki prezident seçkiləri sırf onun özünün şəxsinə aid olan bir şeydir, prosesdir. Amma parlament seçkilərini o yəni, qəbul eləmişsiniz, eləməyin, özünüz bilərsiniz. Yəni bu cürlə da yanaşma sərgiləyə bilər, necə ki 2020-də sərgilədi. Xatırlayırsınız Sevinç xanım, 2020 seçkilərindən 2 gün sonra İlham Əliyev, səhv eləmirəmsə, Türkiyə və yaxud da hansısa bir xarici ölkə delegasiyasını qəbul eləmişdi. Orada çıxışında belə bir fikir səsləndirdi ki, seçki tam ədalətli və demokratik şəraitdə keçdi. Əgər belə olmasaydı, xalq çıxıb öz narazılığını bildirərdi. Xatırlayırsınız? Yəni bu açıq-aşkar bütün dünyaya səslənmək idi ki, mən də razıyam. Və görürsüz, etiraz eləyən də yoxdur. Və salam, məni bir prezident olaraq maraqlandırmır bütün dünya nə fikirləşir. Mən belə fikirləşirəm, xalq da etiraz eləmir. Və salam. Və nəticə olaraq zahirdə də heç kim onun sözünün qarşısında bir söz deyə bilməz. Niyə? Çünki normal sivil dövlətlərdə belə saxtakarlıq olmur. Olanda da seçicilər öz haqqını tələb edir. Yəni təşkilatı formada. Ki 2020-də də biz Bə bunu görmədik. Təəssüf ki. Abi bək, mən sizinlə tamamilə razıyam. Mən dünən əslində yayıma da çıxa bilmədim, çünki görüşlərdə idim. Və açığı çoxdandır belə görüşlərdə iştirak etmirdim. Burada Vaşinqtonda. Və mən də bunu eşitdim. Bax, eyni məsələni. Ki, bax, siz bizə deyirsiniz ki, bu cürdür vəziyyət. Amma niyə biz onu görmürük? Yəni hətta açıq mənə deyildi ki, bax Gürcüstanı biz görürük, Ermənistanı görürük, amma Azərbaycanda siz, bax niyə biz bunları görmürük? Məsələn, siz deyirsiniz ki, mən danışırdım, yəni bax Rusiyanın yumşaq işğalı və s. belə deyir. Necə ola bilər? Bunlar baş verir, amma buna etiraz yoxdur. Bəlkə cəmaat onu elə bəyənir, ona görə etiraz yoxdur. Yəni bilirsiniz, biz siz bayaq maraqlı bir məqama toxundunuz. Yəni faktiki olaraq səsi biraz artırım. Faktiki olaraq doğrudan da dünyada bu saat elə bir münbit şərait yaranıb, bütün istədiklərini həyata keçirmək üçün, yəni avtoritarların istədiklərinə nail ola bilməsi üçün. Bu əslində həqiqətən də 3-cü müharibəni də çox reallaşdırardı. Yəni faktiki olaraq COP29 bu bizim qanımızın arasına girmiş olur. Belə də baxmaq olar ona. Çünki heç olmasa COP29 baş ağrısı var deyənə sanki bu dayandırıcı bir faktordur. Bax, yox, bax COP29. Bilmirəm indi bəlkə indi Əliyev deyirlər ki, öz avtoritar dostları ki, nəyə lazımdır? Boykot etsinlər də, gəlməsinlər. Sənə çox lazımdır mı? Nə bilim, Avropa gələcək, Amerika gələcək. Onsuz da Birləşmiş Ərəb Əmirliklərində keçirilməlidir COP29. Səndə də keçiriləcək. Bilmirəm, bəlkə bu da var. Amma həqiqətən biz baxanda ətrafımıza nə görürük? ABŞ-ın başı öz seçkisinə məşğuldur. Biraz əvvəl verilişin əvvəlində mən bu debatlardan danışırdım. Yəni bıçaq sümüyə dirənib, ciddi bir mübariz, siyasi mübarizə gedir. Ciddi bir siyasi və bu aylar gedəcək də noyabr ayına qədər. Böyük Britaniya seçkiyə gedir. Ciddi bir mübarizə orada gedir. Yəni bu əlbəttə ki əl qol açmaq üçün mümkün bir şəraitdir. Və eyni zamanda parlament seçkisinin 1 sentyabra salınması da buna görədir. Yəni isti filan hər şey öz yerində, amma tutaq ki, la belə etiraz edəcəksən də, bax burada tərəzinin gözünə qoymalısan. Yəni etiraz etmək üçün, yəni dünyanın, azad dünyanın, Avropanın, Qərbin azad etmək etirazı üçün meydanda adamlar olmalıdır. Meydanda adam olmayacaqsa, onların etirazı olmayacaq. Onlar bizim yerimizə etiraz etməyəcək. Onlar bizim yerimizə deməyəcək ki, İlham Əliyev, nəyə görə sən Azərbaycan xalqına parlament seçkisini vermədin? Bunu Azərbaycan xalqı istəməlidir. Onlar yalnız bu Tələb istəyə etməlidir. dəstək ola bilərlər. Necə ki, Gürcüstanda dəstək olurlar. Amma meydanda heç kəs olmayacaqsa, İlham Əliyev bu parlament seçkisində saxtalaşdıracaq. Necə ki, 7 fevralı saxtalaşdırdı. Hətta bu arada hələ bir əməliyyat da keçirə bilər. Bax, bu da realdır. Yəni, siz hərbi əməliyyat nəzərdə tutdunuz Sevinç xanım, səhv eləmirəmsə. Hərbi əməliyyat, yəni mini müharibə, yəni mən belə başa düşürəm ki, artıq
kartlar əllərindədir. Yəni onu dayandıracaq Azərbaycanda cəmiyyəti görmürlər öz qabağında. Ki bizə iş yeri ver, bizə sən başqa ölkənin torpağını yox, bizə iş yeri ver, fabrik, zavod ver, bizə uşaq pulu ver, bizə yaxşı yaşayış ver. Bunu deyəcək qabaqlarında bir müqavimət görmürlər. Yox, birisi Səniz xanım, tamamilə razıyam. Əslində İlham Əliyev həm dünyanı, həm də Azərbaycan xalqını şantaj eləyir. Tez-tez misal çəkirəm, əgər izləyiciləri narahat eləyirsə, üzr istəyirəm. Nikola Machiavelli'nin Hökümdar, yəni The Prince əsəri var. Orada çox gözəl şəkildə... Əliyev üçün yazılıb da o, bütün hazır təfsiyələr. Bunu belə elə, o zlo genidir də, bax o vəzir olaraq nəyin hakimiyyətdə qalmağın yolları, bəli. Hələ üstəlik bunun üzərinə bir dənə də kitab var idi, müəllifi yadımda deyil, Metodiçka Diktatora. Yəni bu Nikola Machiavelli Hökümdar əsərində bu mövcud vəziyyəti belə izah eləyir ki, əgər görürsənsə ki, taxtın üçün real təhlükə var, mütləq müharibəyə başla. Mütləq müharibəyə başla ki, düşmənin müqabilində xalq sənin taxtının ətrafında yumruq kimi sıx birləşsin. Yaxşı müharibə olduğu 20% torpaqlar şəhidlərimizin qanı sayəsində, igid əskərlərimizin və rəşadətli xalqımızın sayəsində azad edildi. Heç kim bunu təkcə İlham Əliyevin adına yaza bilməz. Bu, Azərbaycan xalqının qələbəsidir. Bəs sonra, sonra növbəti mərhələdə fikir verdinizsə, izləyicilər, Sevinç xanım, alternativ düşmənlər uydurulmağa başladı. Yəni, arxada qucaqlaşan, əl sıxılaşan İran hakimiyyəti ilə zahirdə güya düşmən oldular. Biri getdi puanın başını sığalladı, biri digər etdi ki, pələngin şirin quyruğu ilə oynama. Yəni, biz baxıb gördük ki, 44 günlük müharibə ərzində İlham Əliyevin diplomatik ritorikada danışmaq bacarığı və qabiliyyəti var. Yəni, o, adətən, misal üçün, bu İranla olan bu söz atışmalarında dediyi sözlər sırf Azərbaycan sosiumuna, yəni kütləyə hesablanmış bir ritorika idi. Və yaxud da İran özü də min illiklərlə dövlətçilik təcrübəsi var. Orada da diplomatik ritorikanı bilirlər, amma qeyri-diplomatik ritorikada başladılar, yəni söz atışması olmağa və süni şəkildə ikinci bir düşmən obrazı yaradılmağa başladı. Sonra daxildə başladılar ki, dindarlar ki, bunlar ölkəni, dövləti devirəcəklər, silahlı devriliş, çevriliş və s. Və bütün insanlar da bunun fonunda, bilirsiniz, bir var kamil cəmiyyət. Hansı ki, çox təəssüf ki, yəni kamil cəmiyyət tərifini bugün şamil eləmək olmur. Bir də var kamillikdən uzaq cəmiyyət ki, hansı ki, hakimiyyətin uydurduğu bu uydurma səbəblərə, bəhanələrə sadəcə alqış, tezislərə sadəcə alqışla qarşılayır. Və sonra növbəti mərhələdə yenə də Zəngəzur Azərbaycanındır, İrəvan Azərbaycanındır, filan beş mükən. Biz burada pseudo vətənpərvərlik ruhundan istifadə edir İlham Əliyev hakimiyyəti. Çünki, yəni mən də belə bir söz deyirəm də, kim istəyirsə Zəngəzuru, İlham Əliyev istəyir Zəngəzuru alsın, buyursun oğlunu göndərsin. Piyada döyüşçü tağımının başında göndərsin Heydər İlham oğlu Əliyevi. Biz də inanırıq ki, bəli, bu adam səmimidir. Zəngəzuru istəyir, hətta oğlunu göndərir qabaqda döyüşməyə. Amma bu belə olmur, əzizləyicilər. Nə Milli Məclisdən kimsə qohumu getdi, iştirak elədi, nəinki övladları, heç ümumiyyətlə nəslindən bir nəfər kimdə oldu. Siyavuş Novruzovun oğlu yeyib iştirak elədi, Elmar Nəsirovun, İlham Əliyevin, kimsə, yox, olmadı. Baxın, bu qırğınlar hamısı kasıb balalarını irəli verib, özləri üçün şərait, taxtlarını bərkitmək üçün. Yəni, istənilən taxtın dörd ayağı olur da, yəni bu ayağı mütləq bu xalq saxlamalıdır. Və bunun da yolunu bunlar, düzgün buyurdu Sevinç xanım, sosial institutlar işləyir və İlham Əliyevə məsləhətlər verir, neyi necə eləmək, hansı simlərə toxunmaqla Azərbaycan xalqını öz havanın altında rəqs elətdirə bilərsən. Və bu alınır. Niyə alınır? Çünki bu hindi icad olunmuyor. Bu velosiped deyil ki, hindi icad olunsun. Nikola Machiavelli yazı qoyub. Ondan sonra Metodiçka Diktatora kitabı var. Və bu diktaturaya gedən yolda İlham Əliyevə mütləq lazımdır ki, digər diktatorlarla bir klubda üzv olsun. Və mən buradan deyirəm yenə də. Mən özüm əslən türkəm, heç kim fikirləşməsin ki, mən indi bu turanların, üzr istəyirəm, turan və yaxud da türk dövlətlər birliyi ki, tiranlarla qurulur, yəni diktatorlarla qurulur.
Kiminlə qurulur bu Turan? Öz xalqının üzərinə Rus əsgərlərini verib, qırğına vermiş bu Silikon Dodaq, üzr istəyirəm, Tokayevlə, Türkmənbaşı ilə, İlham Əliyevlə. Yəni bu tiranlarla Turan qurula bilməz. Əgər qurulacaqsa, bu mütləq fəsad götürəcək regiona da, yer üzünə də. Kimse deyə bilər ki, niyə bu Avropada bir birlik yaranıb, Avropa Birliği. Avropada birlik milli kimlik üzərindən qurulmayıb. Əgər qurulsaydı, İspan dilli xalqlar bir birlik olardı, Fransız dilli xalqlar bir birlik. Onlar ideologiya üzərində birlik qururlar. Hansı ideologiya? İnsana xidmət edə biləcək bir sistemin, yəni sosial bir demokrat, liberal dəyərlərin üzərində həmin birlik qurublar. Bu milli kimlik üzərindən qurulan bu birlik bu axırı sona yaxşı getirib çıxara bilməz. Yəni mütləq regiona fəsadlar götürə biləcək. Xüsusilə də Abidim. diktatorların, yəni başında olduğu bir birlikdən söhbət gedir. Buyurun. Biz, madem ki biz bugün Makiavelli vesaire bu cür tarixa ekskurs etdik, mən birini də əlavə eləmək istərdim. O bir tarixi Buyurun. kəlam var. Çörək və sidq. Çörək və sidq qədim Romaya gedir, çıxır. İmperatorlar cəmaatın başını aldatmaq üçün, yəni çörək verə bilməyəndə sirk təşkil edirlər ki, çıx bunun qarşısında oyun rəqs elə və çörək yatağından çıxsın. Əslində Sevinç bugün xanım. COP29 həmin o sirkdir. Bəli. Sevinç xanım, ama ben düşünürüm ki bu kadim Roma'da çörek ve sirk ikisi bir yerdeydi. Yani çörek ve eğlence ikisi bir yerdeydi. Ama Azerbaycan'da bugün vəziyyət ne yerdedir? Çörek yoktu. O misal var ya, çörek olacak. Çörek o vaxt inqilabda Bolşeviklerin devizi var idi. İndi burada Azerbaycan'da çörek var mı? Çörek olacak mı? İnsanları maraqlandıran aslında sual budur. Dünyada en asan pul kazanmak için işlerden biri ne değil? Balıq tutmaqdır. Kuryerlikdir, bir de taksi sürməkdir. Bugün bakın görün Azerbaycan'da vəziyyət ne yerdədir. Yani Bakı kəndlərində insanlara gedib balıq tutmağa belə icazı vermirlər. Tek Bakı kəndlərindən söhbət gedmir. Fərqi yoxdur. İstəyir Neftçalı'da olsun, istəyir Cənub rayonlarında olsun. Kuryerlik işini o qədər qəlizləşdirdilər ki, bu işçi masasının neçə üzvü hələ də həbsdədir. Və yaxud da taksi sürücülüyünə, bu taksi sürmək dünyanın istənilən ölkəsində ən asan işlərdən biri de maşının var və salam get taksi sürücü sərnişində daşa pulunu qazan. Ən asan işlərdən biridir ki, bunlar çörəyi bilirsiniz, bağlayıblar bir ağ yel atın belinə, qamçını da vurublar ona çapır. Azərbaycan xalqı o çörəyi çata bilmir. Azərbaycanda necədir? Şallaq və sirk əyləncə. Vəssalam. Mən belə görürəm. Ola bilər səhv eləyim Sevinç xanım. Yox, Çörək tamamilə doğru. olsaydı. Əslində çörək və sirkin məqsədi əslində odur ki, adamlar siyasi proseslərə maraqları olmasın, Əlbəttə. dəyişiklik istəməsinlər və s. qarınları tox olsun və sirkləri olsun. Və siz tamamilə doğru dediniz ki, əslində bugün heç həmin o çörək də yoxdur. Sadəcə olaraq elə dəyənək və sirk. Təşəkkür edirəm. Hər halda belə deyək, sirkimiz hələ qarşıdadır. Hələ biz çox atletlər Hələ çox görəcəyik. Hələ bu ki gülecek. ayda, bu yay aylarında qəşəng kəndirbazlarımız yenə peyda olacaq. Onlar seçkidən seçkiyə çıxırlar, sonra gedirlər uzun bir yuxu yatırlar. Bax, indi o kəndirbazların yenidən meydana atıldığı bir gündür. Qəşəng sirk gözləyir bizə bu yay. Minnətdaram sizə, Abid bəy Tamamıyla. Qafarovdur bizlə. Təşəkkürlər. Teşekkür ederim İzləyicilərimizə Sevinç. xahiş, bəyənin və paylaşın lütfən, ayrılmazdan əvvəl və sabaha qədər.